Əziz dostlar, ölkədə və dünyada baş verən hadisələrdən ən tez xəbərdar olmaq istəyirsinizsə, bu zaman YouTube kanalımıza daxil olaraq Status TV-yə abunə olun. Ermənistan ordusunda müqaviləli hərbi qulluqçularla müqavilələrə xitam verilir. Məlumata görə Müdafiə Nazirliyi müqaviləli hərbi qulluqçulara bununla bağlı bildiriş göndərib. 8 yanvar tarixindən etibarən onların müqavilələri ləğv ediləcək. Ermənistan Müdafiə Nazirliyindəki mənbə bildirir ki, yeni müqavilələr Qarabağdan çıxarılacaq hərbiçilərin müəyyən hissəsi ilə imzalanacaq. Beləliklə, Ermənistan ordusunda hərbi qulluqçuların sayı azalacaq. Bu, Qarabağda Xankəndi, Xocavənd və Xocalıda hələ də qalan erməni silahlı birləşmələrinin tezliklə çıxarılacağı deməkdir. 10 noyabrda imzalanan üçtərəfli razılaşmanın 4-cü maddəsində erməni silahlı birləşmələrinin sülh məramlılarının yerləşməsinə paralel olaraq çıxarılacağı əksini tapıb. Lakin razılaşmadan 2 aya qədər vaxt keçməsinə baxmayaraq bu hələ də reallaşmır. Rəsmi Bakı bununla bağlı qəti mövqeyini ortaya qoyub və gözləntilərə görə 11 yanvarda Moskvada baş tutacaq Azərbaycan prezidenti ilə erməni başnazirinin görüşündə bu məsələ həll olunmalıdır. Ermənistana məxsus Telegram kanalı da bir neçə gün öncə yazırdı ki, yaxın gələcəkdə Ermənistan ordusu Qarabağdan tamamilə çıxarılacaq. Qarabağda yalnız yerli əhali, sülh məramlılar və az sayda erməni qüvvəsi qalacaq. Əziz dostlar, ölkədə və dünyada baş verən hadisələrdən ən tez xəbərdar olmaq istəyirsinizsə, o zaman YouTube kanalımıza daxil olaraq Status TV-yə abunə olun.